Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün dəyərli izləyiciləri. Verilişimizin bu dəfəki qonağı Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin mədəniyyət attaşesi. Misir Mədəniyyət Mərkəzinin rəhbəri Ahmet Samidir. Ümid edirik ki, verilişimiz marağınıza səbəb olacaq. Xoş gördük Ahmet bəy. Sağ ol, xoş gördük. Ahmet bəy, dünyada elə az ölkələr var ki, təqdimata falana belə deyə ehtiyacı yoxdur. Və kimliyindən, dinindən, dilindən, hansı millətə mənsubluğundan asılı olmayaraq, hər kəs heç olmasa ömründə bir dəfə həmin ölkəni görmək istəyir. Və təbii ki, Misirdə dünya tarixinin yazılmağa başladığı ünvandır. Belə deyim, bir Misirli kimi özünüzü necə hiss edirsiniz? Yəni, Misir Ərəb Respublikasının vətəndaşı, insan olmaq nə deməkdir? Hər şeydən əvvəl bütün tamaşaçıları salamlayıram və sizi də bizim mərkəzimizə gəldiyinizə görə təşəkkür edirəm. Əlbəttə ki, mən Misir vatandaş olduğuna görə çox fəxr edirəm. Niyə? Çox səbəbləri var, amma ən az Misir adı Qurani Kerim 5 dəfədə də çəkilir. Yəni, bütün ölkələr adları çəkilmə, amma Misir adı budur da göstərir. Bu, Allah, yəni, belə deyək, Allahın Misrə verdiyi əhəmiyyət və mənə elə ki, bundan yəni, çox səbəblər var, amma mən həm yəni, fəxr edirəm mən Misirli olduğuna görə. Əhməd bəy, Azərbaycanın müstəqilliyini tanıyan ilk respublikalardan, ölkələrdən birisiniz. Xarici siyasətdə Misir və Azərbaycan münasibətləri nə hansı səviyyədədir? Siz qeyd etdiyiniz kimi Misir Azərbaycan müstəqilliyini ilk tanıyan ölkələrindən biridir. Yəni siz müstəqilliyiniz oktyabr 18-i, biz dekabr ayında müstəqilliyinizi tanımışıq və o həmin vaxtdan yəni Misir və Azərbaycan bütün sahələrdə, yəni Misir və Azərbaycan arasındakı əlaqələr bütün sahələrdə həqiqətən yüksək səviyyədə. Amma bir şey qeyd etmək istərdim. Ümumiyyətlə, Misir və Azərbaycan arasındakı əlaqələr tək müstəqillik dövründə deyil. Bundan qabaq çox möhkəm əlaqələri var. Ta yəni, belə deyək, tarixə söykənən əlaqələr var. Və şükür Allah, indiyədə də qeyd etdiyim kimi, bütün sahələr və xüsusilə siyasətə müttəfiqliyimiz var və yüksələn xəttə gedir və mənə elə gəlir ki, inşallah bundan sonra daha möhkəm və daha yaxşı olacaq inşallah. Əmir bəy, artıq Misir Mədəniyyət Mərkəzi Azərbaycanda 17 ilə yaxındır ki, fəaliyyət göstərir və Misir-Azərbaycan mədəni əlaqələrinə çox böyük töhfələr verir. Xüsusən, təbii ki, siz bu barədə bilirəm danışanda təvəzzökarlıq edirsiniz. Sizin mərkəzə rəhbər təyin olunduğunuz vaxtdan bugünə çox böyük bir inkişaf yolu keçib və Misir Mədəniyyət Mərkəzi həm də Azərbaycanda yeganə Ərəb Mədəniyyət Mərkəzidir. Bu barədə zəhmət olmazsa. Sualınıza görə təşəkkür edirəm. Qeyd etdiyiniz kimi, Misir Mədəniyyət Mərkəzi ilk və yeganə Ərəb Mədəniyyət Mərkəzidir. Yəni, burada Azərbaycanda 11-12 Ərəb səfirliyi olduğuna baxmayaraq, yeganə Mədəniyyət Mərkəzi. Bu da əlbəttə göstərir ki, Misir Azərbaycana, Azərbaycan xalqına çox hörmət və çox əhəmiyyət göstərir. Bizim mərkəzimiz, mən həmişə belə deyirəm, mərkəz, Misir Mədəniyyət Mərkəzi ancaq tək Misir üçün deyil, həm Azərbaycan, həm Misir üçün fəaliyyət göstərir. İndi nə qədər hansı işləri görürsünüz bu yöndə? Bu yöndə biz müştərək, yəni mən yeni qeyd edə bilərəm ki, mərkəz vasitəsilə siz bilirsiniz, dünyada ən böyük kitab sərgisi Frankfurt
kitap sergisi. İkinci olarak dünyada en büyük kitap sergisi, beynəlxalq kitap sergisi, Qahire kitap sergisi. Bu 800 neşriyat, bu sergide 800'den çok neşriyat iştirak edilir. 7000 kvadrat metre bir sergidir. Şükür Allah 2015-ci ilde merkez vasıtasıyla biz istedik Misir halkı Azerbaycan hakkında ve Azerbaycan hakikatler hakkında malumat elde etsin diye biz de merkez vasıtasıyla Azerbaycan hemin sergide temsil olunum ve yüksek seviyede de temsil olunum esas zalda ve o vaktiyle Cenab-ı Hak Misir'in baş naziri özü Azerbaycan istindi Azerbaycan his belə deyə sərgilərdə yeri də açılış eləyib Azərbaycan haqqında məlumat əldə edib və təzə çıxan kitablar haqqında əldə edib bu yəni çox gözəl idi bizdə də mərkəz olaraq müxtəlif universitetlərdə müxtəlif məktəblərdə Misir və Azərbaycan dostluğu günü qeyd eləmişik. Üniversitelerle çok sık işleyirsiniz bildiğim kadarıyla. Son vaxtlarda Səhv etmirəmsə, İnşaat Üniversitesi'nde oldunuz, Memarlık ve İnşaat Üniversitesi'nde. Üniversitelerle işleyerken en çok nelere üstünlük verirsiniz? Üniversitelerle işleyende ben Azerbaycan tələbələrinə də üstünlük verirəm və yeni də deyirəm, biz istəyirik ümumiyyətlə tələbələr Misir ve Azerbaycan arasındaki alaqalar hakkında tasavvur elde etsinler ve elbette ki yani biz ayrı seçki etmirik yani bu mesela xarici vatandaş yani ecnebi tələbəyə Azerbaycan'da ama biz ümumiyyətlə her hansı bir üniversitenin əməkdaşlıq edəndə biz istəyirik bütün üniversitenin tələbələri bizim haqqımızda ve bizim Misir ve Azerbaycan arasındaki alaqalar haqqında məlumat elde etsinler. Ahmet Bey, ben size bir Azerbaycanlı olarak sizin şəxsinizdə Qardaş Misir Ərəb Respublikasına teşekkürümü bildireceğim. Çünkü Azerbaycanın belə deyək, haq səsini, Azerbaycan gerçəkliklərini, torpaqlarımızın işğalını, Qarabağ münaqişəsini, Xocalı soyqırımını demək olar ki, Misir bütün Ərəb dünyasına çatdırır və bu mənada sizin də mərkəzin gördüyü işlər var və konkret olaraq sizin özünüzün, bilirəm ki, Xocalı soyqırımının çatdırılmasında məhz sizin özünüz təşəbbüs göstərirsiniz. Mən yəni Misir Universitetin, Misrin Ayın Üşşəms Üniversitesində müəllim Azərbaycan dilindən, Azərbaycan ədəbiyyatını dərs edir. Yəni burada müəllimlik vəzifəsində işləyirdim. Həmin dövrdə biz ümumiyyətlə Xocalı haqqında büyük tədbir keçirmişik. Bizim də Azərbaycan dili öyrənən tələbələr müşahidəti ilə Azərbaycan həmin tədbirdə şeir və mahnılar da yəni mahnidir. Yəni şeirlər Xocalı haqqında şeirlər səsləndirildi və mən şəxsən Xocalı haqqında və Qarabağ haqqında ərəb dilinə tərcümə etmişəm və ərəb dilində bir neçə qəzetdə Xocalı haqqında 20 yanvar haqqında Azərbaycan haqqında ümumiyyətlə ya yəni Qarabağ haqqı bir neçə məqaləm çıxıb ərəb dilində. Yəni və bu barədə əlimdən gələni eləyirəm yəni. Belə deyim, söhbətimin əvvəlində də daha doğrusu sualımda da belə bir məsələyə toxundum ki, demək olar ki, bütün dünya insanları Misri gedib görmək, yəni bütün Misrin tarixin, mədəniyyətin öz gözləri ilə görmək istəyirlər. Ərəb baharından sonra vəziyyət necədir? Yəni, belə deyim, həmişə çox sayda turistlərin gəldiyi yerdir Misir Ərəb Respublikası. İndi vəziyyət necədir? Yəni, artıq bütün təhlükə sovuşdu. Mən yenə də deyirəm, sizdə biz Azərbaycanda bir məsəl var. Min dəfə danış, bir dəfə
Gör. Mən biz yaxınlarda bir qrup jurnalistlarda da göndermişik mesela. Özləri gidip görüblər və öz təəssüratları ne de matbuatda yazıblar. Yəni şükür Allah, yəni mənim deməyimdən deyil, mən açıq danışaram. Amma jurnalistlər özləri gidiblər. Heç bir problem yoxdur. Sakit yerdir, əmin amanlıqda. Orada da turistlər gəlir, müxtəlif. Həm onlar Qahirədə olublar, Şamışlıqda da olublar. Yəni müxtəlif yerlərdə orada çox problem. Mən elə onu sizin dilinizdən eşitmək istədim. Təbii ki, o yazılarla, jurnalist həmkarlarımızın yazıları ilə tanış olmuşam. Yəni geniş belə deyim izləyici auditoriyamız olduğunuza görə sizin dilinizdən eşitmək istədim. Heç bir yani heç bir problem yoxdur. Turistlər də gəlir və əmin amanlıq var və yüksək səviyyədə də tədbirlər keçirilir və Azərbaycanın rəsmiləri də iştirak eləyir və Azərbaycan nümayəndələri də iştirak eləyir. Bütün dünyadan iştirak eləyirlər və istər Qahirədə, Şarmışıqda, Luxorda, yəni Cənab Əbülfəz Qarayev, yəni Mədəniyyət Naziri yaxınlarda bu ay Misrə gedib, bir beynəlxalq bir konfransda da iştirak eləyib. Yəni heç bir problem yoxdur. Yox. Allah'a tam şükür. Deyə bilərik ki, təhlükə soğuşmuş durumdadır və Misir normal həyatına qayıdır. Şükür Allah, heç bir problem yoxdur, şükür Allah. Çox şükür. Mən təhsillə bağlı danışmaq istərdim. Düzü sizin təhsilinizlə bağlı. Bildiyim qədərilə siz qaçaq nəbi dissertasiyanız səhv etmirəmsə qaçaq nəbi üzərində olmuşdu. Ümumiyyətlə Azərbaycana sevgi hardandır ki, hətta qaçaq nəbini belə dissertasiya eləyib müdafiə eləmişsiniz. Yox, mən yenidə həmişə deyirəm, Azərbaycana mənim, belə deyək, Azərbaycana məhəbbətim, mən belə deyək, fitridir, Allahdan gəlir. Siz qeyd etdiyiniz kimi, qaçaq nəbi haqqında dissertasiya, magistratura oxumuşam Misirdə həm tərcümə, o 400 sayfa, həm ərəb dilinə tərcümə etdim və onun haqqında tədqiqat aparmışam. Yəni bu magistratura belləsində. Sonra buraya gəlmişəm 2007-2010 arasında. Burada doktorantura oxumuşam Bakı Dövlət Universitetində müasir Azərbaycan ədəbiyyatı kafedrasında. Mənim mövzum belə adlanır: Müstəqillik dövrü Azərbaycan romanı. Yəni müxtəlif roman haqqında da təxminən 35 roman haqqında da yazmışam və yeni də deyirəm, mən Azərbaycanı və Azərbaycan xalqını və Azərbaycan dilini sevən bir adamdır. Bilirsiniz nə maraqlıdır mənə? Siz belə deyək də 17-18 yaşına qədər Misirdə yaşamışsınız, burada doğulmuşsunuz, boya başa çəkmişsiniz. Azərbaycan haqqında məlumat hardan almışsınız ki, və hətta Azərbaycan dili üzrə bitirmişsiniz Misirdə? Yəni təməl nə olub sizdə, yoxsa təsadüfən gedib Azərbaycan bölməsinə düşmüsünüz, oxumusunuz və sonradan davam etdirmək qərarına gəlmişsiniz? Yox, təsadüf, yox. Bu necə? Mən qeyd etdiyim kimi Aynüşşəms Universitetində müəllimlik edirəm, amma həmin universitetdə ədəbiyyat fakültəsindən məzun olmuşam və orada Türk dili və ədəbiyyatı kafedra, Türk dili və ədəbiyyatı kafedrasından məzun olmuşam. Həmin kafedrada o vaxt ilə Azərbaycan müstəqilliyini təzə əldə etmişdi. Bir bizim universitet gördük, yəni o da göstərir ki, Azərbaycan dilinə və Azərbaycan xalqına və Azərbaycana da Misir o vaxtından əhəmiyyət verir. O vaxt ilə ikinci dil olaraq bizə Azərbaycan dilini öyrətməyə başlayıblar. Yəni və mənim həvəsim yaranıb. Niyə? Bir müəllimim var, mənə məsləhət gördü. Yəni Azərbaycan haqqında və ümumiyyətlə Azərbaycan üzrə bütün ərəb ölkələrində yoxdur, bir mütəxəssis yoxdur. Məsləhət görürsən, ilk mütəxəssis olmalısan. Niyə? Mən çox həvəs
göstərirdi və o vaxt yadımdadır, mən o tələbəlik dövründə mən Azərbaycan qrammatikası da dərslik kimi bir şey mən özüm hazırladım bu dostlarıma, yəni sınıf qruha verirdim, çox faydalı, yəni çox həvəs, o mənə görə də dedi, məsləhət gördü və o qaçaq nə bir dastanı üzrə bir mövzu verdi və şükür Allah bitirmişəm. Əhməd bəy, mən sizə verilişimizin formatına uyğun olaraq belə bir sual vermək istəyirəm. Əhməd Sami kimdir? Yəni belə deyə balaca kiçik yaşlarından bu günə qədər özünüzü bir qədər tanıtmağı, sizi daha yaxından tanımaq istəyirik. Hansı ailədə böyüdünüz? Yəni hansı məktəbə getdiniz? Bu günə qədər bir çatdıra bilərsiniz? Hə, biraz yəni mən yeni də deyirəm. Mən 6 aprel 1979-cu ildə anadan olmuşam Qahirə şəhərində və ibtidai məktəbi, orta məktəb və sonra liseyi 3 ili. Yəni mən adi qaydada bitirmişəm. Sonra dediyim kimi Aynüşşən Universitetinin ədəbiyyat fakültəsinə daxil olmuşam. Həmin dil, türk dili və ədəbiyyatı kafedrasında və bizdə bir qayda var. Sınıfın birincisi mütləq universitetdə təyin olmalıdır. Mən şükür Allah'a sınıfı, yəni birə də bizdə sınıf deyəndə yəni həmin kafedranın birinci olduğuna görə həmin fakültədə təyin olmuşam. Orada bizdə assistan kimi, yəni magistr kimi, amma həm oxuyuram, həm də dərs deyim, qayda belə deyim. Mən o vaxt elə dediyim kimi həm Türkiyə türkçəsi, həm Azərbaycan türkçəsini oxuyurdum və amma ixtisas, sırf ixtisas olaraq Azərbaycan dili və ədəbiyyatı və orada 2006-da magistratura qutarmışam. Sonra 2007-də Azərbaycana dövlət xatti ilə izamiyyətə göndərilmişəm. Yəni burada Misir və Azərbaycan arasındakı əlaqə tələbə mübadiləsi müqavilə əsasında Azərbaycan gəldim. Sonra Azərbaycan 2007-2010 arası doktorantura qutarmışam. Dediyim kimi müstəqillik dövrü Azərbaycan-Rumıniya üzrə və bu burada olanda yəni bir təxminən 20 məqaləm çıxıb Azərbaycan dissertasiyadan əlaqədar Azərbaycan dilində. Sonra 2010-cu il sonunda Misrə qayıtdım. Orada həmin doktor kimi yəni elmlər, yəni filologiya üzrə elmlər doktoru kimi işlədim orada və orada Azərbaycan dilindən, Azərbaycan ədəbiyyatından dərs deyirdim. Bunun yanında yəni fəaliyyət həm də təxminən 12 indiyə qədər təxminən 12-13 əsərim çıxıb Azərbaycan dilindən ərəb dilinə və ərəb dilindən yəni bu tərcümələrim var və təxminən 35-dən çox məqaləm Azərbaycan dilində məqalələrim çıxıb Azərbaycan ədəbiyyatından bağlı və bundan başqa təxminən 22-23 beynəlxalq konfransda iştirak elədim. Yenə də Azərbaycan ədəbiyyatı üzrə və Azərbaycan dili ədəbiyyatı üzrə yəni getdim konfransa. Sonra 2014-cü ilindən, yəni avqust ayından etibaran burada rəsmi olaraq Misir səfirliyinin mədəniyyət üzrə ataşası və Misir mədəniyyət mərkəzinin rəhbəri və gəldiyindən indiyədək şükür Allaha birinci, yəni belə deyək, yəni ikinci, mən ikinci vatanım deyə bilmirəm. Bu o da birinci Azərbaycan, o da mənim birinci vatanım. Hə, yenidə də gəldim və fəaliyyət göstərirəm. Necə bir uşaq idi Əhməd bəy? Biz iki qardaş, bir qardaşım var. Biz şükür Allaha yəni belə deyək biz uşaqlıqdan
yeni yeni derim. Ancak ben balaca o büyük, balaca olduğuna göre siz bilirsiniz. Balaca uşak biraz nadinç. Ama yeni yeni de diyorum. Şükür Allah hiç problem olmadı. Ama adi. Ne işlemiş? O faaliyeti o bizde bir turizm turizm üniversitesi var. O aşbazlık üzere beynalxalq seviyede bu sahada da işleyir, yani aşbazlık. Bəs valideynləriniz? O mən mənim atam vəkil idi, amma anam Allah rəhmət eləsin, evdar idi. Allah rəhmət eləsin, məkanları cənnət. Amin. Bayaqdan ədəbiyyatdan danışırsınız da, çox necə deyim, məmnunluq yaşayırsınız ki, sırf bu sahədə fəaliyyət göstərirsiniz deyə. Mənə maraqlıdır. Və sizin özünüz Azərbaycan ədəbiyyatında hansı yazıçılara, hansı şairlərə və hansı əsərlərə üstünlük verirsiniz? Konkret sevdiyiniz bir əsər varmı ki, yəni bu belə deyək də stolüstü kitabınız ola biləcək bir kitab? Məsələn, belə deyək, məsələn, Anarın Ağkoç Qarakoç povesti, Kemal Abdullah'ın Yarımçıq əlyazma, Vaqif Sultanlı'nın İnsan Denizi, Aziz Cəfərzadənin çox əsərləri var, İlçin, yəni adlar həddindən artıq çoxdur. Amma mən yenə də deyirəm, yəni şükür Allaha, bunlar hamısı oxumuşam. Onun üzərində belə sadaladığınız əsərlərdən belə başa düşdüm ki, Nəsrə daha çox üstünlük verir. Hə, çox Nəsrə. Nəsrə. Mən mən yenidə deyirəm, bəlkə mənim doktoranturada mövzum Nəsrədən bağlı olduğuna görə mən onunla, yəni mən Nəsrə çox üstünlük verirəm. Şeirdən də oxuyuram. Məndə də haqqın yaxın ötən il Bəxtiyar Vahabzadə haqqında büyük bir məqalə, təxminən 30 səhifəlik bir məqalə. Niyə o ərəb haqqında şeirlər yazıb. Mən də onun tədqiq, yəni oxuyuram. Səməd Vurğun haqqında oxuyuram. Bəxtiyar Vahabzadə, yəni çox şeir. Mən də düzü düşündüm ki, siz mənə cavab verəcəksiniz ki, oxuyuram Füzuli, çox sevirəm, Nizami, Xəqani. Düşündüm, bunlara cavab verəcəksiniz mənə. Ancaq siz belə deyək, aha, daha müasirliyə tərəf gəldi. Ahmet bəy, mən baxdım, sizin kitabxanı ilə tanış oldum. Çox xoşuma gəldi. Və amma burada təəccübləndirici bir şey yoxdur. Çünki az da olsa Misir insanının kitablara verdiyi dəyəri bilirəm. İskəndəriyyə kitabxanası, təbii ki, burada da çox danışmağa ehtiyac yoxdur. O nəhəng kitabxana, bütün dünyanın diqqətində olan kitabxana. Bildiyim qədər orada həm də Azərbaycan guşəsi var, belə deyək. Kimlər var orada, hansı kitablar var? Mən yaxşı bir xəbər verirəm sizə. O Azərbaycan guşəsi yox, Azərbaycanın dahi şairi Nizami heykəli var. Bu təzə bir il bundan qabaq ocalmışdı. Mənə elə qeyd bu kifayətdir, amma ondan baxmayaraq, yəni ondan başqa müxtəlif kitablar var. Mən yenə deyim, Azərbaycan ədəbiyyəti haqqında kitablar var və bundan başqa, yəni sizin sualınızdan başqa bizim arxivimizdə Azərbaycan Azərbaycan haqqında yazılan əlyazmalar da var. O da böyük bir şeydir. Yəni məqsədim ümumiyyətlə qədim dövrünə indiyə də müxtəlif dövrlər ihatə eləyən kitablar var. İskəndəriyyə kitabxanasının yanması və o adamın qədər pis təsiri çox-çox əvvəl olmuş bir şeydir, amma necə deyim, möcüzəvi bir şeyin məhv olması kimi bir şeydir, amma çox sevinirici haldır ki, onun yenidən qurulması, yenidən kitablarla təmin olması çox gözəl bir şeydir və bizim orada güşəmizin olması ayrıca gözəllikdir. Yo, əlbəttə, yo, həm də yəni mən yeni də deyirəm, o İskəndəriyyə kitabxanası
tek kitapxana değil, bu belə de, ilm ocağı. Orada həm oxuyursunuz, həm yata bilirsiniz. Orada yəni tədqiqatçılar üçün xüsusi bir kabinetler var. Kim istəsə mən bir kitab hazırlayıram. Belə də dünyadan kanar olmaq istəyirəm, amma ilm mühitində tərki dünya. Yəni o barada yəni həm də bütün siz bizim en büyük kitapxanadan biridir ve en qədim kitapxanadır. Tarixi. Ve hele de o statusunu koruyor. Ve çok biziz indi özelliği hem qədimliyi hem müasirliyi birleştiren bir kitapxanadır. O dövrdən kalmış kitablar. Var. Onlar istifadə olunur mu kitab kimi? Yoxsa artık necə deyim? Müzeyler bəziyir mi? Yok, müzeyler de ama onlar filmleri var. Bu yani bile de scan edilmiş variantları var. Kim istese elde edebilir. Əhməd Bey, bildiğim kadar aileniz de buradadır. Hayat yoldaşınız. Üç güzel kız evladınız var. İkisi de burada Azerbaycan'da anadan olub. Onların bura belə deyim, yerleşenden sonra necə öyrəşdilər mi? Çox tez mi öyrəşdilər? Çox həddindən artıq öyrəşim. Həm də rəfiqələri var, yəni dostları var. Həm də çox sevinirlər onunla. Yəni heç bir yeni də deyirəm, nə mən, nə ailəm heç bir gürbətçilik hiss etmirik və uşaqlar həddindən artıq burada rahat yaşayırlar və sevinirlər yəni həqiqətən. Söhbətimizi lap əvvəldən başlayarkən, ailəniz haqqında danışarkən dediniz ki, iki qız evladınız Azərbaycanda dünyaya gəlib. Azərbaycan vətəndaşıdırlar, yoxsa Misir vətəndaşıdır? Yox, Misir, sizdə iki vətəndaşlığınız yox, buna qədər Misir vətəndaşıdır. Ümumiyyətlə, mənə elə gəlir ki, Misirdə dolanda bunu müşahidə elədim. Xalqlarımız, insanlarımız bir-birinə çox bağlıdırlar. İndi siz dediniz ki, özümü, həm ailəniz, həm özünüz qürbətdə hiss eləmirlər. Mən də Misirdə olanda belə bir hiss keçirdim ki, elə bil öz torpağımda. Yəni, insanlar o qədər mehriban, istiqanlı, belə deyim, və hər kəs Azərbaycanı tanıyır. Təbii ki, Misir böyük bir dövlətdir. Ərəb dünyasının belə deyim lider dövlətidir və bu prizmadan demək istəyirəm ki, siz necə Azərbaycan Misir insanlarının bu qədər yaxınlığı necə müşahidə edirsiniz? Sizcə necədir? Siz yaxşı qeyd etdiniz. Ümumiyyətlə Misir və Azərbaycan və Misir və Azərbaycan xalqları arasında həddindən artıq oxşar cəhətləri var. O bir. İkinci şey, bizim belə deyək, dinimiz birdir. Belə deyək, aramızdakı, yəni dil də çox Azərbaycan dilində çox ərəb mənşəli sözlərdə də var və istiqanlılığımız var. Yəni həm Azərbaycan xalqında, həm Misir xalqında çox oxşarlıq var. O mənə elə gəlir ki, o dinimiz bir olduğuna görə və biz şərq ölkələri olduğuna görə və ədəb-ənənələrimiz belə deyək, çox həddindən artıq oxşar. Buna görə insan burada his bir gürbət hiss edə bilmə. Yəni söhbət məndən getmir, ailəmdən getmir. Ümumiyyətlə xalq olaraq və buraya yəni burdan Misirə gedən Azərbaycan bunu deyirlər və Misirdən gələn qonaqlar bunu da qeyd edirlər. Biz burada olanda heç bir gürbət, heç bir hiss edə bilmirik. Bizim adət-ənənələrimiz oxşardır. Hər şey. Yəni bizdə də sizdə də ümumiyyətlə qonaq bərvər xalqsız, bizdə də belədir və qonaq qarşılam. Yəni eyni ənənələri və bəlkə mən bunu da etiraf edeyim. Bəlkə Azərbaycan xalqı daha qonaq bərvər bir xalqı daha belə mən açıq danışıram. Mən amma belə deməzdim. Deyim ki, iki xalqın ikisi də çox qonaqpərvərdir. Mən Misirdə olanda da bunu gördüm. Hətta belə deyim,
tanımadığımız ailelere gedəndə belə qapını üzümüzə elə açırlar ki, elə bil ki, yüz illərdir bir-birimizi biz, tanıyırıq. Mən demədim, siz özünüz dediniz, gördüyünüz gibi. Çox qonaq bəri. Niyə? O həqiqətən, mən yine de deyirəm, bizdə bir elə bir xal... Həddindən artıq, ümumiyyətlə qonağı və ümumiyyətlə xarici vatandaş, əcnəbi qonağı çox həddindən artıq hörmət, həddindən artıq. Məsələn, siz məsələn əcnəbisiniz, məsələn yolda məsələn yolunuzu itirdiniz, sonra o sizi apara bilər, istədiyiniz, var, olub, dədə. Azərbaycan, Azərbaycanda da belədir. Sizdə ən xoşuma gələn cəhət oldu ki, siz Azərbaycanlı danışırsınız. Sağ ol. Bunu çox bəyəndim və hətta bayaqlar biz danışanda deyiz ki, mən kətdən gəlmiş uşağam, ləhcəm var biraz. Ləhcəniz var. Sizə deyim, daha çox Lənkəranların danışığına daha çox oxşuyur ləhcəniz. Evdə də Azərbaycan ilə danışırsınız, yoxsa... Zəng gələndə danışıram. Dövlətə siz mədəniyyət tərəfdən belə deyə, yardımcı olursunuz. Əlaqələri mədəniyyət üzərindən gücləndirirsiniz və çox da yaxşı alınır. Səhv etmirəmsə, ərəb dili kursları keçirsiniz eyni zamanda. O barədə danışaq. O biz çox bizim mərkəzimiz haqqında, yəni bizim fəaliyyətimiz haqqında danışmadıq, amma bizdə ərəb dili kursları var. Ərəb dili kursları var və burada Misirli mütəxəssislər var, ərəb dili tədris eləyirlər. Həmin mütəxəssislər həm müxtəlif universitetlərdə Misir adına dərs verirlər ərəb dili üzrə və burada mərkəzdə təxmini çox kurslar var, ödənişsiz ərəb dili kursları var və müxtəlif tələbələr var, müxtəlif uşaq şagirdlər. Hə, yəni çox sayda müraciət olur və biz öyrədirik, yəni bizim yəni ödənişsiz kurslarımız var. Əsas məqsədimiz ərəb cəmaət, yəni tələbələr ərəb dili öyrənsinlər və biz universitetdə ərəb dili üzrə mütəxəssislər, yəni tələbələr biz onların dilini inkişaf etdirmək məqsədi ilə biz onlara xüsusi kurslar keçiririk. O da hamısı ödənişsiz. Yəni biz yəni ərəb dili üzrə çox kurslarımız var. Əhməd bəy, bizə vaxt ayırdığınıza, belə gözəl söhbətə, Kanal 13-ə danışdığınıza görə sizə çox təşəkkür edirik və Misir-Azərbaycan mədəni əlaqələrinə verdiyiniz xidmətə görə sizə təşəkkür edirik və uğurlar arzulayırıq. Sağ olun, təşəkkür edirəm mən sizə və Kanal 13 bütün əməkdaşlarına öz təşəkkürümü bildirirəm. Yəni bizim mərkəzimizə təşrif buyurdunuz. Siz də vaxt ayırdınız. Yəni mən öz təşəkkürümü bildirirəm. Bizim üçün çox xoş idi. Minnətdarıq sizə. Sağ olun, təşəkkür edirəm. Bax belə hörmətli tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Bu dəfəki qonağımız bizim Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin mədəniyyət ataşəsi, Misir Mədəniyyət Mərkəzinin rəhbəri Əhməd Sami idi.